Salam değerli şagirdler. Bugün 9 ildən buraxılış imtahanında istifadə olunmuş bəzi suallara baxırıq. Bir. 3A plus 3B çoğalısını vurgulara ayırın. Buradan 3'ü çıxarsa kalır A plus B. 2. Ərincidə 75 gram qızıl. Ve 300 gram gümüş var. Sual nədir? Ərintinin neçə faizi qızıldır? Cəmi, yəni bunları toplası ümumi olur 375 gram. Demək yazırıq ki, 375 gram 100 faizdir. Bəs neçə faizi qızıldır? Qızıla yazırıq x. Yəni 75 grama yazırıq x faiz. Çarpaz vurusu buradan 375 vurulsun x bərabərdir 100 vurulsun 75. X'i tanıma için 100 vur 75'i bölürük 375'e. Bunlar ısrar gedir, 25'e gedir 3 defa. 25'e bölünür 10. Demek 25'e bölünür 15 defa. Bəli, bu da gedir 3'e 1 defa, 3'e 5 defa, 5'e 1 defa, 5'e 20 defa. Demek cevap olur 20 faiz. Növbəti. X'in hansı ən kiçik tam qiymətində kəsir düzgün olmayan kəsirdir? Kəsirin düzgün olmayan olması üçün gərək ki sürət məxrəcdən böyük və yaxud bərabər olsun. Belə olsun. Buradan 5x böyük bərabərdir 19. X de böyük bərabərdir 3,8. X'in hansı ən kiçik tam qiymətində? Ən kiçik tam qiymətdəki 4 olacaq. Həqiqətən 4 qoysa olur 24'te 24. 24'te 25. Və bu düzgün olmayan kəsirdir. Demək cavab 4. Növbəti 4-cü sual. Bərbəsin ən kiçik natural qiymətini tapın. X-ə böyük bərabər 2 olur. Ən kiçik natural qiymət də 2-dir. 5-ci. Əbob 207 702 vurulsun. Əkop 207 702 ifadəsinin 5'e bölünməsindən alınan qalığı tapın. Eyni edilən əbobun əkobuna vurulanda elə onların hasılı tapılır. Yəni elə böyle 207 vurulsun. 702 deməkdir. 5'e bölünməsindən alınan qalığı tapmaq üçün 5'e bölünmə əlaməti son rəqəminə baxırıq. Demək elə 7'ni vursun 2'ye. Bilirik ki bu ədədin axırı 4'dən qutarır. Sonra 4'dən qutaran ədədi 5'e böləndə qalıq 4 eləyəcəyik. Demək, qalığı soruşur. 5'e bölməsi alınan qalıq. Cavab olur 4. 6. Tənliklər sisteminə görə x irdasını tapın. X irdasını tapın. Toplasıq bunları. İrdlər islah olunur. 3x bərabərdir 21, x də bərabərdir 7. Və x-in yenə görə bura 7 yazsı, y olacaq. Deməli 7 plus y bərabərdir 12. Y də bərabərdir 5. Deməli burada yazırıq 7 vurulsun 5. Yəni 35. Növbəti sual. Kvadrat. Tənlik verilib.
olası kıymetinde tənliyin çöklerinden biri diğerinden 3 defa büyüktür. Yani çöklerden biri x1 diğerinden 3 defa büyüktür. Yani beraberdir 3, 3 vurulsun x2. Tan olası kıymet. Biz buradan görürük köklerin cəmi 13 idi. X1'in yerine gel 3x2'ni yazsın. Onda olacak 3x2, bu da x2 olacak 4 tane x2. Beraber de 12. Buradan x2'ni tapırı 3. Demek köylerden biri oldu 3. X1 de oldu 3 vur x2, yani 3 vur 3 oldu 9. Diğer taraftan viyete göre köylerin hasılı kanı verir. Köyler için biri 9'du, biri de 3'tü. 9 vur 3, 27. Demek k oldu 27. 800 3'te 1 minus 4'te 1'in kvadratını hesaplayın. Orta mərrəz bulansın. Götürük 12'dir. Bu 3'te 1'in yerine yazırıq 12'de 4. 4'te 1'in yerine 12'de 3 yazırıq. Bulansanda kalır 12'de 1. Ve bunu kvadrat hissəsi eləyəcək 144'te 1. 9. Polipedin, düzel polipedin, deyir ki, bu olsun, düzel polipedin. Demek tevlerden biri 5'tir, hündürlüğü 6'dır, burada 6 yazı, tevlerden biri 5'tir, deyir ki, burada 5'tir. Burada 5'ti. Ve həcmi verilib 60'dı. Həcm 60'dırsa demek biz diğer tarafı da tapa bilirik. Burada 5'ti. Polipedin həcmi V beraberdir. A, B, C. Bu 60'dı. Demek 5 vur. Burada 5'ti. Bu B olsun. Bu hündürlük de 6'dı. Buradan 30 eləyir. B'nin de tapırı. Demek 2. Burada oldu 2. Onun tam sədin sahasını tapın. S tam. Beraberdir. 2 vurulsun. AB plus AC plus BC. Bu da beraber 2 vurulsun. Demek 2 vur 5 plus 2 vur 6 plus 5 vur 6. Demek eləcək 2 vur 10 plus 12 plus 30. 40, o da 13, 52. 52 neçə vurur? Cavab olur 104. Növbəti 10. Y 0'dan küçükdür. 9x'in üstü 4, y'in üstü 6. Kökün altında. İfadəsini kökün altından çıxarın deyirəm. Demek bu ifadə ilə 3x'in kvadratı y üstü 3'ün kvadratıdır. Bundan modul çıxır. Ve y mənfi olduğuna göre bilir ki x ifade həmişe müsbətdir. Bu y mənfi olduğuna, bu içeride olan ifade, yani bu ifade mənfi olur. İçeri mənfi olduğuna göre modulunda da bunun əksi çıxır. Yani karşıya bir mənfi çıxır. Onda olur mənfi 3x kvadrat y'den kubu. 11. Demek 5 vurulsun 3x minus 4 plus 2 vurulsun x minus 4 beraber 6 tənliyelim. Möcüsünün açığı burada kalır 15x minus 20 plus 2x minus 8 beraber 6. 15x o da 2x eləyir 17x minus 20 8 beraber 6. Buradan alınır ki 17x beraber 34. X de beraberdir 2. 12. Tərəfləri 13 tam 10'da 4. 3 sağda demek. Tərəfləri verilib 13 tam 10'da 4. Diğer tərəfi 4 tam 10'da 9'du. 3 tam 3'ünün tərəfinin ən kiçik tam qiyməti neçə ola bilər? X bilir ki 3 sağ bərabərsinə göre bunların cəmindən kiçik fərqindən böyük olur.